Respublikada rüşvet baş getirir. Talan gedir. Bunun da Nizami demişken eğer oğurlanan maldan haber yoktursa demek o gözetçinin orada eli var. Demek burada milis organıdır, prokuror organıdır ve bir de mahkeme organıdır. Demek burada oturan organların eli var. Bunu neyle izah edersiniz? Bak burada, bakanımız burada. Bunu neyle izah edebilirsiniz ve ben ne cevap verirsiniz buradaki? Sabah ben cemaate diyeceğim, bak bu nedir? Demirler devlet kurusu kururum. Demirler kadrlarınız deyirik, budur, burada oturur. Bak bu beylerdir, bu hanımlardır, bu yakışı kişilerdir. Ve bu ülke niye dağdala bana? Ben niye bak burada oturan, sizin içerinizde oturanlar değiller ki, komünistlerin vaktinde dedelerine rehber. Rüşvet bir böyle değildi valla. Bak burada yüzde içerisinde var mı sağ? Hamız değilsiniz. Bu bak bunu bana izah edin görün bunun sebebini. Tabak ki sabah biz gazette de ya da halk aşkı kabağında derken bak bunun sebebi buydu. Ben bunun sebebini izah edebilirim siz. Her şeyin o suala bura çıkanların çoksu cevap versin. Kim danışırsa şu meseleye burada rehberler cevap versin. Kömür çıkana dağıdır. Harici iktisat alakalardan dağılır. Ne bileyim benzin ne satılır, yanacak satılır, Respublikadan dağıdırır. O güne bu Respublika gelip çatıp ki, bak burada oturan beylerim ve hanımlarım ve benim hesabım, o güne gelip ki Azerbaycan'ın bazı yerlerinde, rayonlarında benzin tapılmıyor. Aman Ermenistan, Azerbaycan benzin aparılır, satılır, o yüzden külü pul mu? Bunu adı vatandaş bilir. Biz de hamımızda değerli şüpheli söyledik ki, bu hükümetine bak dağılacaktı, canını tutarsın. Çoksa burada oturanların bazıları derler ki, bunlar bir yıkılsa canını tutarız mı? Hak cephesi dinlenir, Allah cephesi dinlenir. Bunları izah edelim. Bak bu budur. Bak, bu, cemiyetin bugünkü belasıdır ve bugünkü hukuk muhafaza organları buna cevap vermelidir. Gitmeyecek. Hiç kim buna akraş gibi yemeyecek. Buna bir defa ham yaşayın. Hakime necə deyə bilərəm ki, sən milyoneri bərpa edəcəksən? Qaydın mənə deyər ki, pənah milyarderləri bərpa edir. Nədir? Pənah milyarderləri bərpa edir kabinetdə. Kabinetlərə milyarderləri bərpa edir? Öz Nazirlər Soveti bugün milyarderlərdən ibarət. Ha, sən o adamlara qarşı bir mübarizə aparmış. Elə bir qərar verəyin ki, icra hakimləri, nazirləri, nə bilim, hamısının çıxdığı işlərin məhkəmələrə baxılmasın. Yeganə yol yoxdur. Bir dəfəli bizim də məhkəmələrin də canını necə, mənim də canım necəsin hamımızın, hamının da burada oturanların da başqaları. Siz verirsiniz ki, yəni Azərbaycan benzinə gedib Ermənistanın əlinə çatmayacaq. Mən heç bir şey demirəm. Heç olmasa bax burada oturanların bir vicdan işi olsun. Mən heç kimi təhqir etməsin, heç kimi də xatirə etməsin. Mənim də əlim yədir ki, elə bir iştirakçısıyam bunu. Hamımız elə bir onun iştirakçısı. Yəni bu böyüklükdə də iş olar yəni. Nəyisə keçmək olar. Nəyisə bir göz yummaq olar çəkdə, indi bu dünyada belə gəlib bu ağır şərait belə insanlar özlərini də saxlamırlar. Yəni burada ki, bunlarla burada kim deyir? Bunu ki, bunu belə kimə desəniz, bax qoya bilirsiniz, nə deyərlər bizə? Bak burada oturan, bak bizdik bundan sonra nasıl? Rehberi bizdik. Necim olabilsin ki, ben yine deyirəm, Azerbaycan'da öyle bir yer var ki, yüzlerle rayonlarımız var ki, benzin tapılmır, avtobus işlemeye, cemaat yollarda oturup bizim atamızı, dedemizi, söylüyor, qəbrimizi, qəbrimine söylüyor. Ama buradan benzin necim olur ki, bu jülüler de sesi aparıp Ermenistan'ı çıkartabilir ve Ermenilerin eline çatırabilir. Bu cür olmaz artık. Bu tapılmalı, meydana koyulmalı ki, yani bunlar kimlerdir cinayetçiler? Kimdir bu iştirakçılar? Bizde məlumat var, biz aşkar eləmişik ki, Respublikadan aparılan, Respublikanın həm ərazisindən, həm özündən aparılan benzin Tiflisdə bir neçə, deməli, müəssisələr yaradılır. Ancaq bu müəssisələr kağızdadır. Deməli, onların arxasında... Yəni, bu Azərbaycandan onları aparanlar məsələsi var. Bəli, bəli. O məsələn, xahiş edin, üzə çıxardın, verin prokurorluğa, prokurorluğa məsələn qalışın, görə bunu o istiqamətdə iş aparılır. Siz... Bəli, bir yerdə biz prokurorluqla o işi aparırıq. Bəli. Bəli, o deməli firmalarda aşkar edilib, onlar ancaq kağızdadır. Deməli, Gürcüstanda, arxasında Gürcüstan erməniləri dayanır. Və bütün buradan gedən mallar ötürülür Gürcüstan ərazisindən Ermənistan ərazisindən.